İsrailin Milli Təhlükəsizlik Naziri İtamar Ben-Qvir yenidən başnazir Benyamin Netanyahunu hədəfləyib. Onun narazılığı Netanyahunun Qəzza zolağında vəziyyətin nizamlanmamasının mümkünlüyü barədə danışıqlar üçün İsrail nümayəndələrini Dohaya göndərmək qərarı ilə bağlıdır. Stat başnazir, tək başına qərarlar qəbul etsəniz, sonda tək qalacaqsınız. Statın sonu. Qeyd edək ki, Ben-Qvirin başnazir hakim koalisiyasından çıxmaqla hədələnməsi ilk dəfə deyil. O, dəfələrlə Qəzza zolağında atəşkəsə qarşı çıxıb, Netanyahudan anklavdakı hərbi əməliyyatı qalibiyyətlə sona çatdırmağı və Həmas hərəkatını tamamilə məğlubiyyətə uğratmağı tələb edib. İm ən əskəmə ləsiyuma milxəmə.